İyulun 13-də Ermənistanın təxribatı nəticəsində şəhid olan hərbi qulluqçu baş əsgər 1996-cı il təvəllüdlü Elşad Dönməzoğlu Məmmədovun ikinci övladı dünyaya gələcək. Big Az son xəbər ajansından xəbər verir ki, bu barədə Ruhu Əliyeva öz Instagram hesabında məlumat verib. Gözümüz aydın. İnşallah yaxın zamanda şəhidimiz Elşad Məmmədovun daha bir oğul payı dünyaya gələcək. Atası kimi cəsur, qorxmaz, igid bir oğul gəlir dünyaya. Bu gözəl xəbəri mənə hər zaman güvəndiyim həkim xanım verdi. Şəhidimizin arzusu ikinci bir oğlu olarsa adının Əli olması olub. Xoş gəlirsən, Əli bala.